Görünür Harry. Nedir sağırsın? Allah! Ha, bin defa demişem ki pimeni içersen bu tulkada. Ele bir çeşitli pimeden. Bu çeşitli pimeden bir yeşyalasan, aparasan eve. Sıyıklı televizyede futbola baka baka, bala bala bundan vurasan, ne çeşitsen? Allah! Daha boçkanı da öve aparabilirsin sen. Ama bize her maçın skive tapılmıyor. Ne iş tapılmıyor ahi? Nefçinin önünü bu çeşki pibe yıkmadı. İgrokları kovmak lazım. İgroklar neynesi ne? Nefçinin adını değişip talış koymak lazımdı ki kabağına geleni uçsun. Ves salam. Baba ne adı? Gol vurmak lazımdı, gol. Eldeniz müəllim, mən ölüm. Haycan. Dünyanın en meşhur hücumcusu kimdir? Yaşı. Pele var ha qara. O da pisir. Eldeniz müəllim, bu köklük mənə yaman əziyyət verir. Kök dersin, şişmisən. Eldeniz canı. Gimnastik elə. Əgil dur, əgil dur. Yeğulab kimi. Hindistanda qara uzun adamlar var, atlarına yol duyur. Səhərdən aşama götürürlər məhəllədə. İşləri gücləri əgilib durmaqdır. Yeğula yeri. Birinci Dünya Müharibəsi bilirsiniz necə başlayıb? Necə başlayıb? Almanların dəmpasolu olub Avstriyada, Ferdinand. Kirin dalından part vurublar kişini. Vay yazıq. Eldəniz müəllim. Bəli. Yaponski servis yaxşıdır, yoxsa bizimki? Ne? Arvad məndən servis istəyir. Hala gel kişi açma da, ağlı başı oyaq. Arvad tutar, bir gün servis istəyir, sabah dəkir ayaq almaya üçün. Gürdən al gül saxlasın. Fazıl müəllim, deyirlər Hindistanda yoğlar var. Bir iki dəfə əyilib duran kimi qarınları əyilir. Ana yoğa bax ana. Ada nə yoğlar? Hansı yoğlar? Ada onlar bir buruşka pivəçəndə qarınları ağrıyır. Kişi də olar bəy ya? Yoldaş, futbolçu üçün operasiya deyil. Combul adamın futbolda ne işi var? Hele futbolçu deyil. Balerina. Boçkada ancaq duzul xeyal saxlayarlar. Başa düşdünüz? Tuşlu pivənin Fransada arvatlar içirlər. Özde saman çöpünden. Hadi, Lüboy hekimden soruş poliklinikadan. Diyecek ki, maçkovoy pive içmek, ne genken içmek. Başa siz? Bak sevap et, bu yayın günde bir karnı ağrımı sakın. Özüme bir deri dün bir de sinir.